Yaxın günlərdə ölkə ərazisində hava daha mülayim keçəcək. Bu barədə Riyalı Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Hidrometeorologiya Xidmətindən məlumat verildi. Yaxın günlər ərzində hava şəraitində mühüm dəyişiklik olmayacaq, lakin hava bir qədər küləkli olacaq. Buna görə də Bakıda və Abşeron yarımadasında şimal küləyinin ara 120-25 metr saniyədə güclənməsi nəticəsində havanın temperaturu bir neçə dərəcə aşağı enəcək.